insanlar da maraq artır, gəlirlər tez-tez, turistlərimiz gəlir, gəzirlər, həm maraqlanırlar. Bu da kənddə əhalinin rifahının yaxşılaşmasına səbəb olur. Burada müəyyən kənd məhsullarının satılmasında əhalinin müəyyən ehtiyaclarının ödənilməsinə təsir böyük olur. Yaz ayından başlayır düz, payız havalarda oyana kimi insanların burada demək olar ki, günlən günə sayı artır. Yaxşı xidmət göstərmək üçün müəyyən işlər görüləcək ki, daha da getdikcə turistlərin sayı artsın burada. Bizim bu yerləşdiyimiz ərazi hal-hazırda durduğumuz yer dəniz səviyyəsində 1400 metr yüksəklikdə yerləşir. Bu yollarımızın tələbat artdıqca getdikcə bu yollar təmir olunacaq. 2 il nəsə biraz uyğunlaşma çətin oldu. 2 ildən sonra bala verdilər. Yem adi təbii ot yeyirlər. Bir də yem veririk də. Qış vaxtı onlara yem veririk. Arpa, buğda yemlərini xoşlayırlar. Bunlar əsas soyuğa davamlı heyvanlar olduğu üçün qar sevirlər.